Kərbəlayı Behbudalı bulağı qabaqda o daşdan yanda olmalıdır. Arpa dərəsi o tərəfdədir. Orada göy bulaqdır. Kərbəlayı bulağın böyründə ota bax. Yarıq verməli deyil. Görürsən də rəhim buradakı otun sıxlığın. Qabaq təpələrin düzü deyirlər o qabağa. Bu tərəfə də Körza bulağa tərəf yenir. Görək bulağı tapa biləcəyik. Burada it burnu hələ yetişmiyor. Bu da özü Körza bulağa tərəf düşən yoldur. Bu dərə aşağı yol düşürdü. Şöyle bu bulaq hardadır bunu. Tapabiləcək mi? Kərbəlayı bulağını deyəsən tapmışıq. Baxın, aşağı şirək burada nə var, nə yox. Buradır, yeri buradır. Çıxdı. Bura. Möyürək ki. Bura. Möyürək ki. Çıxdı dağılıb. Sıxdı yox. Ne bu qıran, bulan qıranın hörçüsüdür. Bulan qıranın hörçüsüdür. Amma burada da su yox. İnşallah qoza gələndə buna eşmaqdan su yoxdur, nəmlik var amma nəmlik var. Qazılsa bəlkə də çıxar. Yer nəmdir, yaşıl otlar bitirdi. Ancaq bulağın özü yoxdur. İnşallah ki də bir kəndə zadı gəzək, salamatçı yoxdur. Ondan sonra da da belə ağaçlar bitib, biri alçadı, öbürsü bilinmir nədir. Aşağı təpələrin düzü.